Hamıya məlumdur ki, yəni bütün dünya məlumdur, bütün xarici ölkələrə məlumdur ki, 25-dən 26-sına keçən gecə Xocalıya yəni görünməmiş bir faciə, bir divan tutuldu. Mən də həmin gecənin canlı şahidlərindənəm. 25-dən 26-sına keçən gecə saat 11-12 radələri olardı. Yəni yatanı da var, yatmayanı da var idi. Hamı postlarda olurdu, kişilər. Həmin gecədə mənim yoldaşımın növbəsi oldu. Yoldaşım postaydı. Dediyim vaxtda saat 11-12 olardı. Onun səsinə ayıldım. O öz qardaşını haraylayırdı ki, yəni ay faiq durun. Biz səsə ayıldıq. Dedi ki, yəni erməni hər gün atırdı, hər gecə atırdı. Yəni dayanmadan atırdı erməni. Amma həmin gecə dörd bir tərəfdən tanklarla, BTR-lərlə 366-cı alayın vasitəsilə, motor atıcı alayın vasitəsilə, yəni ermənilər dörd bir tərəfi kəndi aldı əhatəsinə. Evdə yaşlı qaynanam var idi, mən də 4-5 ayın gəlinidim. Yəni, gəlinlik həyatımı yaşamadım. Biz, yoldaşım, qaynım analarını kürək nahiyələrinə alıb, baldızım Nailə bir də mən ayaqlarından qaldırıb kömək məqsədi ilə onu elə bir köməkliyi ilə yəni bir müsibətlə, əzab əziyyətlə 5 mərtəbə deyilən yerəcən gətirdik. O məsafəyə gələnə qədər nə cür atırdılarsa elə bilirdin ki, göylər çılçıraqlı işıqlarla dolu idi. Yəni işıq idi, bilmirdin ki, qaranlıqdır, hiss eləmirdin ki, qaranlıqdır. Biz gəldik 5 mərtəbəyə, onun zirzəmisinə girdik. Ümid eləmirdik ki, biz yəni çıxarıq. Dedilər ki, kişilər də, yəni o posta olmayan kişilər, dedilər ki, yəni bir yarım saat, bir saat qalıb erməniyə müqavimət göstərərək, yəni biz qaydacıyıq. Təxmini bir yarım saat belə, bir saat keçər, keçməz, Murad adında şəxs gəldi içəri, xəbər verdi. Yəni, bizdən başqa çox var adamlar orada. Qocalar, yaşlılar, cavanlar, yəni uşaqlı qadınlar, hamı da kənd demək olar ki, yəni pərən-pərən düşüblər. Hərə bir tərəfə səmt alıbdı. O bizə dedi ki, artıq meşəyə üz tutmaq lazımdır. Yəni, mən inanmazdım ki, mənim o zaman 19-20 yaşım var idi. Mən, yəni, o Xocalda böyüdüyüm, o Xocalını belə söyük halda tərk eləyərəm. İnanmazdım. Yəni, mənim uşaqlığım, məktəb illərim, hətta gəncliyim, yəni, bəyək qeyd elədim. Yenicə ailə qurmuşdum. O gəlinlik günlərimi mənə nəsib eləmədi. Biz gəldik, çay var, keçməliyik. Bir anlıq düşünün, fikirləşin. Qaranlıq gecə, soyuq hava, buz bağlamış sular, bu suyu necə keçib meşəyə sarı getməliyik? Ayaq yalın kim, başa açıq kim, ayaq qabısını soyunan kim, heç hətta ayaq qabısını ayağına geyinməyən də var idi orada həmin gecə. Bir təhərlə biz bu çay keçdik. Çay keçər, keçməz elə bekara diş yer var idi. Orada mənim sinif rəhbərim olub, ibtidai sinif müəlliməm Məmmədova Afilə, onun yoldaşı xırıltı səslə yıxıldı. Yıxılanda onun böyük oğlu Azər mənlə oxuyubdu. Üç oğlu var idi. Elə o diki çıxar çıxmaz, onun, həmin o Afilə müəllim dediyimin qadının yoldaşı yıxıldı yerə, xırıldadı. Uşaqları özü ailəsinin başına topalaşaraq insanlardan kömək, imdad dilədi. Yəni, hamı köməksiz halda kimi idi ki, o dərmanı özü ilə, yəni ürək dərmanı və yaxud da nə isə götürüb o kömək məqsədi ilə özü ilə aparan. Yəni, hələ də bugünə qədər 28 ildə onların taleyi məlum deyil. 8 ailə tamamilə Xocalı alınsa bağlıdır, o ailələrin birindən də budur. Biz doğru aldıq, üst tutduq meşəyə.
ay Allah, meşə nə meşə? Yəni bizim qara günlərimiz həmin o meşədən başladı. Baldızım, Nailə, qaynım Faiq, yoldaşım Fərat, bir də mən, yəni qonşular da kənd cəmaatıdır. Allah rəhmət eləsin bizim ulu öndərimizin, ulu öndərimizə də rəhmət eləsin. Onun qərarı ilə, onun sərəncamı ilə bizə yəni milli qəhrəman adlandırdığı Əlif Hacıyevin onun yəni bələdçiliyi ilə, sadəcə demək istəyirəm, köməkliyi ilə biz o onun yəni göstərişi ilə biz gəlirik. Bu gün mən hər yanda, hər bir kanalda qeyd eləyirəm. Mən bu 28 ildə yaşayacağımı, həyatı mən Əlif Hacıyevə borcluyam. Yəni hamı bələdçi deyil də, heç kim bələdçi deyil, bələdçi olanlar var. Onlar da hərəsi elə bir bölük-bölük cəmaatı götürüb bizim indiki deputatımız, o vaxtda bizim icra başçımız idi, sağ olsun Elman müəllim bir dəstəkdi. Bizim bayaq qeyd elədim, ulu öndərimizin təltif elədiyi milli qəhrəmanımız Füzuli Rüstəmov bələdçilik eləyib. Aras Səlimov var bələdçilik eləyib, milli qəhrəmanımız. Milli qəhrəmanımız Tofiq Hüseynov bələdçilik eləyib. Yəni, hərə öz bildiyi səmtlərə bələdçilik eləyib. Həmin gecə elə bir təbiətdə qanaqladı. Arda arası kəsilmədi o qarın. Qarda yer, göy hamısı buz kimi. Fikirləşin, biz o meşəni necə gedək, ilahi? Hamı İnan uşağın səsindən, ailənin, qadının, qocanın hıçqırtısından qulaq tutulurdu. Yəni, mən Allahıma sığınmışam ki, o səsi, o imdadı Allah götürməsin, erməninin bəlasını versin. Bizə erməni faciə törədib, Allah onlara elə faciə törətsin ki, yəni onlar o faciəni başa düşməsin ki, bu nə faciə idi, bizə Allah tərəfindən qəbul gəldi. Biz gəldik, meşəyə üz tutduq, gəldik. Xanım, mən üzr istəyirəm, dönə-dönə, bətnimdə uşaq. Yəni, iki canlı. O meşəni nə cür gəlim, fikirləşin. Yəni, yoldaşım, biz elə bir gəldik, o qara qaya deyilən yer var. Da o səmtdələr gələnə qədər də mənim əlimin bir ay üstünün qanı, yəni ağaçları belə aralayırdıq, cırırdı, əlimizin üstün cırırdı. Yəni, qanlı, cırıqlı, sıyrıqlı yaralar, başı açıq, biz o qara qaya deyilən yerə qədər gəldik. Hətta mənim baldızım ayağında ev, yəni şəpididə, biz şəpid deyirik, onunla gələ bilmədi. Ağırlıq elədi o ayağındakı, başmaq. Başmaq ağırlıq elədi. Yəni, qeyd eləyim, o ət, ətlə, yəni ayaqlı, corab da yox idi. İndi hal-hazırda mənim o baldızımın dəmirdir bir qılçası. Bir qılçasında dəmir var, platin dəmirdir. Yəni o qılça ilə hərrənir, o dəmir nahiyə ilə hərrənir. Yəni gəldik qara qaya deyilən yerə, bizim qara günlərimiz elə orada başladı. Əlif Hacıyev çığırdı, ay cəmaat, keçin o yolu. Bu saatda Qaz 69 deyilən markalı, Willis markalı maşın keçdi, erməninin maşını. Keçəndə Əlif Hacıyev çığırdı ki, ay cəmaatım, tez keçin. Yəni, əyəği yer tutan, yəni orada heç kim fərasət deməsin ki, mən fərasətdən gəldim. Yəni, Allahın, nə bilim, bəlkə də Allah qorudu o çıxanları, bəlkə də Allah, nə bilim, qurban olum, bəlkə də erməni vaxt vermədi o qırılanlar keçsin oradan. Willis keçdi, keçəndən sənə heç bəlkə də saniyə söhbəti olmadı. BMP markalı o həmin nəqliyyat mı deyim, nə mi deyim, ondan elə atəşlər açıldı ki, ilahi insanların, tikələrin bəlkə də belə-belə ağaçların üstündən, yəni sayca da yox idi ha. Sayı da yox idi. Bizlə bəyək o qara qaya deyilən yerəcən gələn cəmaatımız arxaya çöndük ki, hamı şumun üstündə, yəni elə bir səpələnibdir. Bəyək dik gələn cəmaatımız, tanıdığımız öz cəmaatımız hamısı yerinə yeskandı.
Ağ qarın üstündə qırmızı qanlar nə tər boğlanırdısa, deyirdin ilahi, bəx ki kimi, yəni bunu Allah götürməsin. Biz Xocalılar Allahımıza sığınmışıq. Bizim Ali Başkomandanımız, gözəl prezidentimiz və onun xanımı Mehriban Əliyevəyə, İlham Əliyevəyə biz sığınmışıq. Yəni onun sayəsində gözəl hərbi, yəni bizim hərbilərimiz yetişdirilir. Biz heç zaman ümidimizi üzməmişik ki, yəni bizim elə prezidentimiz var. Gəldik, yəni artıq cəmaat qırılıb, sağ qalan keçib, qalmayanda öldü, artıq öldü. Gəldik, biz güc bəla ilə tay hamı yorulub, yəni taqət yox, yəni üz göz cırıq, o ölənlərin yəni tanışları əl atıb üzlərin cırıb. Yəni demək olar ki, o gələnlər sağ qalanlarımızı biz tanıya bilmirik. Biz tanıya bilmirdik üzünün qanından, cırığından. Hamının əli üzü cırıq-cırıq. Gəldik Ağdamın Şelli kəndi var. Biz ora çatdıq. Sağ olsun Ağdam cəmaatımı. Bizim onlar da bizim cəmaat. Bizə qol açdı. Şumluq sahə yeri var. Orada hamısı gəldilər bizə kömək. Bizə yəni nə kömək? Yəni belə evlərə, yəni özləri apardı evlərində bizə elə bir isti yemək, isti çay, bax o cürənə. Tay biz, mən bilmədim ki, bizim bir, yəni bir nəsildən, bir kökdən 8 şəhidim var mənim. Mənim daim Əzizov Hüseyni bir hala qoydular ki, 5 gündən sonra onun meydini tanınmaz halda Ağdamın meçidində mənim anam, rəhmətli anam tanımışdı. O vaxtlar əlinin üstünü yazırdılar. Ad, familiya. Bunu da Ə, Əzizov, H, Hüseyin. Yəni, ondan tanıyıbdı ki, uy, bu mənim qardaşımdır. Xanım, dillə desəm də, bəlkə də onu gözlə görsələr inanarlar. Onu nə cür öldürüb, onu nə cür əzab əziyyət? Onun öz dişini özünə çəkiblər. Yanında girovluqda adam olub. Öz dişini özünə çəkdiriblər. Göz nahiyəsin nə tər vurmuşdurlarsa hiss eləmirdin ki, bu göz nahiyəsin. Həmin gecədə postu olanda, yəni kişilərimiz soyuq olmasın deyin, şalvarlarını elə bir kiki geyinirdilər. Onu Kamaz markalı maşının arxasına bağlayıblar. O qədər sürtləmişlər ki, beynin arxa, yəni başının arxasında, yəni beyin yox idi. Yəni biz tanımadıq ki, bu bizimkidir, bu bizim meydimiz, nəşimizdir. Biz onu tanımadıq. Ancaq əldəki olan o yazıdan tanıdıq. Şalvarın biri belin nahiyəsində qurşaqda, biri dizində sürütləməkdən. Ən axırda, yəni onu elə əzab, əziyyətlə öldürmüşdülər ki, yəni nə bilim, bu insanlığa sığmayan dərəcədə. Yəni bunu, nə bilim, bəlkə də biz onu heyl eləmərik, o ermənilərə, o vəhşilərə. Yəni mən o erməni cümləsini də işlətməyə şəxsən aciz qalıram o sözlərin qabağında. Mən niyə onu çəkim o adı? Nifrətim var o qədər. Yəni aciz qalmaqda nifrətim var ona ki, mən o adı niyə çəkirəm? Yəni ən axırda mənim o daimin ürək nahiyəsindən, tapança deyilən yaxından ürək nahiyəsindən vurmuşdular. 3 balası qalıb. Mənim xalamın bir qızı, bir oğlu bu günə qədər taleyi məlum deyil. Rəsmiyə emin. Mənim daimin yoldaşı 6 yetimin anası 25 gündən sonra meydini daim Əzizov İbrahim 25-dən 27-sinə qədər 2 gün döyüşü bu. 2 gün hal-hazırda Göranboy qəsəbəsində yaşayır. Mənim əmim Təvəkkül, əmmin oğlu Səxavət, həmin o Səxavət dediyim oğlanın can verə-verə meydini anası nazik baş yaylığı. Biz ona kəstinka deyirdik. Yəni biz öz loru dilimizdə kəstinka deyirdik. Həmin o kəstinka ilə ana kürəyində meyit demək olmazdı, can verirdi bu. Ağdama can gətirdi. O oğlunun meydini can verən, yəni ümid yox idi ki, bu yaşayar. Onun meydini qoymadı o meşədə. Gəldi Ağdamda təcili yardım. O vaxtı yəni köhnə indikilər kimi təzə yox. Köhnə təcili yardıma qoydu.
belə arxasından belə bunu yaylığın düyünün açdı arxasını çevirəndə elə bircə kəlmə onu eşitdi. Ay mama qoyma ölüm. Gözün yumdu. Yəni erməni ona elə bir atəş açmışdı ki, onun paltarını biz yuya bilmədik. Qandan yuya bilmədik. Hələ də onun anası onun mirəsini saxlayır. Mirəsini saxlayır. Yəni deməklə qutarmaq olmur xanım. Mənim bibimin yoldaşı Araz Səlimov milli qəhrəmandır. Onu ermənilər elə bir günə qoymuşdu. Hətta onun Baldır nahiyəsini iştiknoj deyilən bıçaqlarla o qədər didmişdilər ki, didik-didik eləmişdilər. Yəni 28 ildir bizim yaramız sağalmır. Sağalan yarada fevral ayı qopur. Biz fevral ayında nə toy eləmirik, nə heç nə, heç nə eləmirik biz fevral ayında. Yəni biz fevralı biz fevralın biri girib 29-undan çıxana qədər bizdə fevral qanlı fevraldır. Qanlı fevraldır. Yəni mən birdən mənə sual verirlər ki, Qarabağ alınsa, Xocalansa gedərsən. Bəli, sevə-sevə. Yəni adam öz o böyüdüyü torpaqda, o yaşadığı firavan torpaqda necə getməsin? Mən bu gün də qeyd eləyirəm. Biz Xocalılar həmin gecədə yaşayan, sağ qalanlar və hətta ölüb canını orada qurban fəda verən hamımız qəhrəman adlandırmaq olar. Mən bu gün gənclərə nə sual verərəm? Yəni mən gənclərə sual verərəm ki, o gənclərə mən nə deyə bilərəm? Bu gün bizim internet portallarımız güclü səviyyədə. Televiziya və radio şirkətlərimiz güclü səviyyədə. Mən onlara həmişə deyirəm ki, bütün müsahibələrimdə sizdən çox xahiş eləyirəm. Həmişə bilin, öyrənin, müəlliminizdən və ya da iş yerinizdən Xocalılarla görüş keçirdin. Bilin ki, bizim düşmanımız ermənidir, vətənimiz Qarabağdır. Mən bu gündə, mən üç uşaq anasıyam. Üç uşaq anasıyam. Nəvələrim var. Yəni, ikisini hərbiyə göndərmişəm. Biri Füzuli zonasında olub, biri Naxçıvan zonasında, birinin 17. Mən bu gündə hazıram o uşaqlarımı mən göndərmə. Onu da qeyd edeyim ki, yoldaşımın anasında taliyə məlum deyil. Meşədə ayrı düşdük. Hələ də bugünə qədər mənim yoldaşım ana gözləyir. Bugün özüm anayam. Yəni mən həmişə ona deyəndə ki, yəni bugün sən atasan, babasan, amma o ona qane olmur. Ananın qocanı cavanı olmur. Ana anadır, ata atadır. Yəni, nə bilim, danışmaqla qutarmaq olmur. Məni də yəni, başa düşün ki, bizim bugün danışmağımız, yəni ola bilər. Xanım, nə deyim, biraz səhv də danışa bilərəm, karxa bilərəm də üzürü sayın. Çox sağ olun, diqqət elədiniz, əziyyət çəkdiniz, vaxt ayırdınız, həmişə qulluğunuzdayım.